Salam, hər vaxtınız xeyir. Bu gün Biləcərdə növbəti bir belə gözəl evimiz satışa çıxıb. Tam təmirli gir yaşa, 110 kvadratlıq 4 otaqlı bir evimizdir. Düz 91-in yolunda yerləşir. Buyurun baxın. Marşrut düz evin yanından keçir. Deməli, evin qabağında 25 kvadratlıq obyekti var. Hal-hazırda işləyir, arendadadır. Obyekt ayrı satılır, ev ayrı satılır. Evə daxil olan kimi belə bir keçirsən belə, həyəti budur da, olan budur, maşın girmir. Və bir də burada da 15 kvadrata yaxın həyəti var. Buyurun baxın. Ev ayrı satılır, obyekt ayrı. Deməli, geniş 4 otaqlı evimizdir, tam təmirli. Evə daxil olan kimi sağda burada mətbəxdir. Buyurun baxın. Solda geniş qonaq otağı. Gördüyünüz kimi tam təmirli evimizdir. Bura geniş sanitar qoşağıdır. Birinci yataq otağı. İkinci yataq otağı. Ev Biləcərdə yerləşir. 91-in yolunda. Podobyektdir özü də ev. Jalüzləri qoy burada bu pəncərədən. Hazır obyektdir. Burada üçüncü yataq otağı. Start qiymət yüngül endirim olmaq şərti ilə 88 min manatdır. Evdir. Obyekt ayrı satılır. Onun da qiyməti danışmaq lazımdır, dəqiqləşdirib danışmaq lazımdır. Ayrı-ayrı satılır bunlar. Belə də kim istəsə bir yerdə də ala bilər. Ev hal-hazırda 88 min manata satılır. Tam təmirli, podobyekt olan bir evimizdir. 110 kvadratdır, təkcə evdir. İçi 110 kvadratdır. Çöldən çölə bir 120 kvadrat rahatdır. 120 kvadrat. 125 kvadrat. Kimin nə sualı olsa, buyurun zəng vurun, ətraflı məlumat verək. Bu qədər. Sağ olun.